İmam Əli əleyhissalam İslamın təməl fiqurudur və onun rolu böyükdür. Allahın, ya Muhammed, əgər sən olmasaydın, fələkləri yaratmazdım. Əli olmasaydı, səni yaratmazdım. Hədisi bu mərkəzi rolu vurğulayır. Hədisi qudsi Allah tərəfindən Peyğəmbərə sallallahu aleyhi və alihi nazil olan kəlamdır və bu kəlamda Peyğəmbərin sallallahu aleyhi və alihi risaləti və İmam Əlinin aleyhissalam vilayəti arasındakı əlaqə vurğulanır. Hədisdə İmam Əli aleyhissalam Peyğəmbərdən sallallahu aleyhi və alihi üstün deyil, amma birbaşa və vasitəçi kimi Allahın işində vacibdir. İmam Əli aleyhissalam iman və küfrün ölçüsüdür. Kim İmam Əliyə aleyhissalam iman etməsə, imanı tamamlanmaz. Peyğəmbər sallallahu aleyhi və alihi İmam Əlini aleyhissalam ay, özünü isə günəşlə müqayisə edir. Ayın əli işığı, günəşin Peyğəmbərin işığının əksidir. Qulat və müqəssirə kimi yanlış baxışlara qarşı İmam Əli aleyhissalam və Peyğəmbər sallallahu aleyhi və alihi arasındakı əlaqə düzgün anlaşılmalıdır. İmamət, zənciri İmam Məhdidə aleyhissalam qədər davam edən bir nur silsiləsidir. Bu nurdan birini inkar etmək şirk və küfrə səbəb olar. İmam Əli aleyhissalam ilə Allahı tanımaq arasında sıx bir əlaqə vardır.